Amerika Birleşmiş Ştatlarının federal ehtiyatlar sistemi, yəni FED, kəskin faiz artıblarından sonra artıq faizlərin optimallaşdırılmasını həyata keçirməyə başlayıb. Bununla belə yenə də dünya bazarında dolların bir sıra parça valyutalar nisbətən məzənnəsində artımlar var. Dollar-avro münasibətlərində son dövrlər dolların möhkəmlənməsi müşahidə olunur və praktik olaraq dolların digər valyutalara nisbətən məzənnəsində də artımlar var. O cümlədən qonşu ölkələrdə də Amerika Birləşmiş Ştatları dollarının güclənməsi müşahidə olunmaqdadır. Azərbaycanda yanvar-fevral aylarında dollara tələb daha yüksək oldu. Aprel ayında praktik olaraq mart ayının sonuncu və eləcə də aprel ayında keçirilən hərazlarda nisbətən ilk hərazlar yüksək tələblə müşahidə olunsa da, amma sonuncu həraz, yəni aprelin 4-də keçirilən hərazda praktik olaraq yəni aprel ayının ilk həftəsinin sonuncu hərazında biz tələbin optimallaşmasını və azalmasını müşahidə etdik. Bununla belə 2024-cü ilin növbəti aylarında manatın məzənnəsi birbaşa Mərkəzi Bankın mövqeyinə nasıl olacaq? Azərbaycan üzən valyuta rejiminə keçməyib. Hazırda bizdə tənzimlənən yəni fix valyuta rejimidir. Ona görə də manatın məzənnəsinə praktik olaraq Mərkəzi Bankın mövqeyi, eyni zamanda tədbir balansının vəziyyəti, təbii ki, neftin dünya bazarı qiyməti birbaşa təsir göstərir. Ölkəyə daxil olan valyuta, valyuta tələb baxımından çox vacibdir. Baxımdan neftin dünya bazarı qiyməti 2024-cü ilin növbəti aylarında da milli valyutaların məzənnəsinə təsir göstərən əsas faktorlardan olaraq qalmaqdadır. Amma sözsüz məzənnə ilə bağlı qərar bir bəyanalı şəkildə Mərkəzi Bankın mövqeyindən asılı olacaq.